Deməli, müamələ şəkilçisi haqqında deyəcək. Müamələ şəkilçisi vurğu qəbul etmir. Məsələn, deyirik ki, getmə. Getmə. Bu sözdə müamələ vurğu qəbul etmir deyə vurğu ondan qabağa düşür. Yəni, bu qaydamızdır. Vurğu qəbul etməyən şəkilçilərin içində var ki, müamələ vurğu qəbul etmir. Amma müamələ şəkilçisi qeyri-qəti gələcək zamanın inkarında vurğu qəbul edir. Qeyri-qəti gələcək zamanda nədir? Gedərəm. Bu qeyri-qəti gələcək zamandır. Bunun inkarı olur. Getmərəm. Deməli, burada müamələ demişdik, vurğu qəbul etmir axı. Qeyri-qəti gələcək zamanın inkarında vurğu qəbul edir və vurğun özündən sonraki heciyə ötürür. Yəni, burada qaydamız nədir? Bir daha təkrar edirik ki, müamələ inkar şəkilçisi vurğu qəbul etmir. Amma qeyri-qəti gələcək zamanın inkarında, bax bu cür, getmərəm, oturmaram, yazmaram, qeyri-qəti gələcək zamanın inkarında müamələ vurğu qəbul edir və vurğunu özündən sonraki hecalara ötürə bilir.